Bir neçə araşdırma göstərir ki, qadınların cinsi aktivliyi ilə menstrual dövrün müntəzəmliyi arasında müəyyən bir əlaqə var və bu əlaqə endokrin, yəni hormonal sistem üzərindən baş verir. Belə ki, hipotalamo-hipofizar ovarial oxun aktivliyi önəmli rol oynayır. Cinsi əlaqə zamanı emosional və fiziki stimulyasiya fonunda hipotalamus və hipofiz vəzi stimullaşır. Bu zaman gonadotropin rilizing hormon, follikula stimula edici hormon və lüteinləşdirici hormonların ritmi sabit saxlanılır. Bu hormonlar ovulyasiyanı və menstrual dövrün davamiyyətini tənzimləyir. Cinsi passivlik halında bu hormonal siqnallar pozula və sikl uzana ya da qeyri-müntəzəm ola bilir. Sosial və emosional faktorlar. Cinsi aktivlik adətən emosional yaxınlıq və stres azlığı ilə müşahidə olunur. Stres, xüsusən kortizolun yüksəlməsi ilə menstrual sikl pozulur. Cinsi aktiv qadınlarda stres səviyyəsinin nisbətən aşağı olması menstrual dövrə müsbət təsir edir. Spermanın immun cavab yaratması. Bəzi tədqiqatlar göstərir ki, qadın orqanizmi spermaya qarşı lokal immun cavab formalaşdırır. Bu da servikal selik və hormon səviyyələrini təsirləndirir. Bu da dolayısıyla siklin stabilliyinə təsir edə bilir. 275 qadın üzərində aparılan araşdırmada cinsi aktiv olan qadınların ovulyasiya ehtimalının və lüteinləşdirici hormon səviyyəsinin daha stabil olduğu görüldü.